Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram. Qafqaz Müsəlmanları İdarəsi sədrinin səlahiyyətli nümayəndəsi din xadimi Hacı Şahin Həsənli vəfat edib. Baku Vez xəbər verir ki, Şahin Həsənli gecə saatlarında ürək tutmasından dünyasını dəyişib. İlahiyyətçi ölümündən qabaq dünən axşam saatlarında Ramiz Rövkənin şiirini paylaşıb. Həsənli Şahin Hüseynoğlu 1974-cü ildə İyulun 7-si Bakı şəhərində dünyaya göz açıb. 1981-ci ildə Bakı şəhər 189 saylı orta məktəbində təhsil almağa başlayıb və 1991-ci ildə təhsilini başa vurub. 1995-1997-ci illərdə cəbhə bölgəsində hərbi xidmət çəkib. 1991-1999-cu illərdə Azərbaycan Dövlət Texniki Universitetinin maşın qayırma fakültəsində oxuyub. 2001-2004-cü illərdə Bakı Dövlət Universitetinin tarix fakültəsində ikinci ali təhsil alıb. Ərəb, Fars və Rus dillərini bilir. Ailəlidir. 4 övladı var. Hacı Şahin Həsənli 1991-ci ildən başlayaraq fərdi qaydada dini təhsil almağa başlayıb. 1992-ci ildə isə Bakı şəhəri Yasaman rayonunda yerləşən Hüseyniyə adlı kiçik ibadət evində ruhani fəaliyyətinə başlayıb. Bu və öncəki illərdə müstəqil şəkildə dini təhsil almaqla yanaşı dini mövzularda dərs tədris edib. Əqaid, fəlsəfə, əxlaq, təfsir dərslərinin tədrisinə xüsusi diqqət yetirib. 2013-cü ildə Məşədi Dadaş məscidinə Axund, 2014-cü ildə Qafqaz Müsəlmanları İdarəsinin Nəsimi rayonu üzrə səlahiyyətli nümayəndəsi, 2021-ci ildə isə Qafqaz Müsəlmanlar İdarəsinin Qazilər Şurasının üzvü təyin olunub. Uzun illərdir ki, Həc və Ərəfə kərvanlarına rəhbərlik edir. Milli mənəvi dəyərlərimizin təbliği ictimai birliyini təsis edib. O zamandan quruma rəhbərlik edirdi. Allah rəhmət eləsin.